ABŞ-nin Respublikaçılar Partiyasından prezidentliyə namizəd Donald Trump Ukrayna münaqişəsini necə dayandıracağını bilmir. Bunu Ukrayna prezidenti Volodymyr Zelenski deyib. Hesab edirəm ki, Trump əslində müharibəni necə dayandıracağını bilmir. Hətta bunu bildiyini düşünsə də. Bu, müharibə elədi ki, ona nə qədər dərindən baxsan, bir o qədər az anlayırsan. Müharibəni necə bitirəcəklərinə əmin olan bir çox lider var idi. Lakin daha dərinə daldıqda hər şeyin o qədər də sadə olmadığını başa düşdülər, deyə Zelenski bildirib.